Narahat olma Kənan. Ana ilə də, Mərimlə ilə danışaram. Çalışaram, onları yola gətirim. Xayiş, bir tanə var, danış. Aynur, zəhmət olmasa bir dənə də çay, elə çay üçün, gözəl çaydan. Biz. Bakışma ya. Bizim ginekoloq həkim var, Sevdə xanım. Hə, boşanan kimi özünə yenisini tapıb. Sabaha kimi uşaq qızdırmadan yanına bir. Ana, bizim başqa çarəmiz yoxdur. Gələk həyətin bir hissəsini sataq. Dərviz gəlib ki, bu kafiyə nəzarət edəsin. Bu ananla, bu keçmiş arvadın gecəni yatmayıb, plan tızıblar ki, neyini yəyə, neyini yəmək ki, Elnur aydan aparmasın. Aydan!